Dedik ve Cənab Prezidentimizin etrafında biz bu qələbələri kazandık. Evet. Bugün bizimle birlikte bu qazilərimiz, evet. Bu qələbəni kazanan insanlar bunlar, bu insanlar. Biz de açıkçası deyim ki bunlarla bir yerdeyik ve daim bir yerde olacak. İnşallah. Çok yaxşı ki bugün daha adamı qaziləri Cənab Prezidentin bugün de komandası. Hansı komandanı versin Cənab Prezident, bugün daha adamı qaziləri o komandanın tapşırıq əsasında bir yerdə döyüş tapşırıqlarını yerinə yetirməyə hazırdır. Döyüş tapşırıqları təkcə döyüş meydanında olur. Fərqi yoxdur. Ali Baş Komandanın verdiği bütün tapşırıqlar qazilər üçün və bizim üçün döyüş tapşırıqları.